20 Yanvar faciasından 32 yıl keçse de BMT'nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsi, Mülki ve Siyasi Hüquqlar haqqında Beynəlxalq Pakt ve diğer beynəlxalq hüquqi sənədlərin kobud şekilde pozulduğu, mahiyyətinə ve miqyasına göre 20. əsrdə törədilmiş en dəhşətli cinayetlerden biri olan bu hadisəyə beynəlxalq siyasi hüquqi qiymətləndirmə hələ də verilməyib. Bu fikirlər Xarici İşlər Nazirliyinin 20 Yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar keçirilən tədbirdə səsləndirilib. Qeyd olunub ki, Azərbaycan xalqına ve dövlətinə karşı müxtəlif cinayetlərə göre məsuliyyət daşıyan onların qanun qarşısında cavab verməsi üçün bütün lazım addımlar atılacaq. Bunu xatırlatmasam yerinə düşməz. Bakıya, Azərbaycanın digər böyük şəhərlərinə o dövrdə SSR-nin qoşunlarının yeridilməsi bir məqsədə xidmət edirdi. Bu məqsəd ondan ibarət idi ki, birinci, SSR-də alovlanan azadlıq hərəkatını qırmaq, bütün xalqların azadlıq hərəkatının qarşısını almaq üçün bir dərs vermək istəyirdilər. Və məhz bu terror aktının, bu hərbi təcavüzün qəddarlığının mahiyyəti ondan ibarət idi. Ona görə də dünyada misli görünməmiş bir dövlət öz millətinə qarşı, öz ərazisinə qarşı silahlı qüvvələrdən istifadə edir. Və bundan ötürü dövlətin başçısı əmri verir.